Bismillahirrahmanirrahim. Mart ayının 3'ü Ramazan ayının 13-cü günüdür. Ramazan ayının 13-cü günü üçün imsak vaxtı səhər saat 05:46, iftar vaxtı isə 18:49-dadır. İmsak duası. İlahi, bugün məni günahların kəsafət və çirkinliyindən təmizlə. Qəza və qədərə uyğun bir gün baş verən hadisələrdə məni səbirli et. Bugün məni təqvaya və yaxşı insanların söhbətinə müvəffəq et. Yardımına and verirəm, ey çarəsizlərin gözünün işığı. İftar duası. İlahi, sənin üçün oruç tutdum və sənin ruzinlə iftar edib, yalnız sənə təvəkkül edirəm. Ramazan ayının oruc qəzası boynunda olan şəxs müstəhəb oruç tuta bilməz. Hətta əgər vacib orucun niyyət vaxtı ötüb keçəndən sonra müstəhəb oruc niyyət etsə, yəni zöhrdən sonra da olsa belə müstəhəb oruc səhih deyil. Amma əgər yadından çıxara və müstəhəb oruç tuta, gün ərzində yadına düşdükdə orucu batildir. İstər zöhrdən sonra qabaq, əgər zöhrdən qabaq yadına düşsə, Ramazan ayının qəza orucunu niyyət edə bilər və orucu səhihdir. Ramazan ayının oruc qəzası boynunda olan şəxs müstəhəb oruc niyyət etsə, bu qəza orucu yerinə sayılmaz. Əgər bir şəxs boynunda qəza orucu olub, olmamasını bilməyə və şəri baxımdan əmri olan oruc niyyəti ilə qəza və müstəhəb olmadığından asılı olmayaraq oruc tuta, əgər həqiqətən boynunda oruc qəzası olarsa, qəza hesablanır. Əgər xəstə Ramazan ayı əsnasında sağala vacib deyil ki, oruc niyyət etsin. Amma əgər zöhrdən qabaq sağalıbdırsa və orucu batil edən işlərdən qarşıya çıxmayıbsa, müstəhəb ehtiyat budur ki, oruc niyyət edib, oruç tutsun, lakin gərək sonradan o günün qəzasını tutsun. Əgər insan şəkk edə ki, Şaban ayının axırıdır və Ramazan ayının əvvəli, yövmüşşək, oruç tutmaq vacib deyil və əgər oruç tutmaq istəsə, Ramazan orucu niyyəti edə bilməz. Amma Şaban ayının axırıncı gününün müstəhəb orucunun niyyətini və ya qəza niyyəti qəzası olanlar üçün edə bilər və əgər sonradan məlum olsa ki, o gün Ramazanın biri əvvəli olubdur, Ramazan ayı orucundan sayılacaq və günün qəzası yoxdur və əgər Şaban və ya qəza niyyəti ilə oruç tutarsa və o gün əsasında Ramazan ayının olması məlum olarsa, gərək həmin andan Ramazan ayının orucu niyyəti etsin. Niyyətin davamlı olması. Vacibdir ki, orucun niyyəti axıradək arası kəsilmədən davam etsin. Niyyətin davamlı olması pozanlar bunlardır. 1. Oruc niyyətini kəsmək, belə ki, günün əsasında niyyətdən dönə və ya artıq orucu davam etmək məqsədi olmaya, orucu batil edir və ikinci dəfə niyyət etməyin faydası yoxdur. Amma gərək məğrib azanadək orucu batil edən şeylərdən çəkinsin. Orucun davamında tərəddüd etmək, belə ki, hələ orucunu batil etmək qərarına gəlməyib. Orucu batil etmək niyyəti, belə ki, orucu batil edənlərdən istifadə etmək istəyən, məsələn, yemək qərarına gələ, amma hələ bir iş görməyə. İkinci və ya üçüncü yerlərdə vacib ehtiyat budur ki, orucu sona çatdırsın, sonradan qəzasını da tutsun. Bu dediklərimiz vaxtı müəyyən olan vacib oruclara aiddir. Ramazan ayının orucu kimi və ya müəyyən bir günün nəzir orucu kimi, amma müstəhəb oruclarda və vaxtı müəyyən olmayan vacib oruclarda belə deyil. Yəni, əgər orucu sındırmaq qərarına gələ, niyyətdən dönə, amma orucu batil edən işlərdən heç biri baş verməyə,
Sonradan zöhrdən qabaq müstəhəb oruclarda qürubədək yenidən niyyət edərsə, orucu səhihdir. Şəriət hökmləri, mərcəyi təqlid Ayətullah Üzma Seyid Əli Hüseyn Xameyninin fətvaları əsasında hazırlanmışdır. Oruç tutmaq barədə 7 yanlış, stereotip, yanlışlıq, çinmək, duş qəbul etmək olmaz. Həqiqət, olar sadəcə başı bütünlüklə suyun altına salmaq, suya baş vurmaq olmaz. Yanlışlıq, ağız suyunu tüpürcəyi udmaq olmaz. Həqiqət, oruç tutan şəxsin ağzının suyu udmasında heç bir məhdudiyyət yoxdur. Yanlışlıq, ağzı yaxalamaq və dişləri təmizləmək olmaz. Həqiqət, olar sadəcə diqqət etmək lazımdır ki, su boğazdan aşağı getməsin. Yanlışlıq, orucluq vaxtı toy bayram keçirmək olmaz. Həqiqət, mübarək ayda toy etməklə bağlı heç bir məhdudiyyət yoxdur. Məhdudiyyət hər zaman olduğu kimi haram məclislərə və bunlara xas atributlardır. Yanlışlıq, namaz qılmayan oruç tuta bilməz. Həqiqət, bunlar iki müxtəlif vacib əməllərdir. Lakin onlardan birinin yerinə yetirilməsi digərinin yerinə yetirilməsindən asılı deyil və bununla şərtlənmir. Yanlışlıq, səhvən nə isə yeyəndə və ya içəndə oruc pozulur və onu artıq davam etmək gərək deyil. Həqiqət, səhvən nə isə yemək və içmək orucu pozmur. Amma oruç tutduğunuzu xatırladığınız anda dərhal qida və maye qəbulunu dayandırmaq və qida qalığını ağız boşluğundan xaric etmək gərəkdir. Yanlışlıq, oruç tutan iynə və peyvənd vura bilməz. Həqiqət, bilər məhdudiyyət yalnız qidanı əvəz edən iynələrə, məsələn, qlukozaya aiddir. Ramazan ayının müstəhəb gecə namazları. Müəllif, admin, tarix 18-ci 6-cı ay 2015-ci il. 10:33. Bölmə İslam elmləri. Ramazan ayının müstəhəb gecə namazları mübarək Ramazan ayında qılınan müstəhəb gecə namazları. Birinci gün 4 rükət, 1 həmd, 15 ixlas hər rükətdə. İkinci gün 4 rükət, 1 həmd, 20 qədir hər rükətdə. Üçüncü gün 10 rükət, 1 həmd, 50 ixlas hər rükətdə. Dördüncü gün 8 rükət, 1 həmd, 20 qədir hər rükətdə. Beşinci gün 2 rükət, 1 həmd, 50 ixlas hər rükətdə. Altıncı gün 4 rükət, 1 həmd, 1 mülk hər rükətdə. Yeddinci gün 4 rükət, 1 həmd, 13 qədir hər rükətdə. Səkkizinci gün 2 rükət, 1 həmd, 10 ixlas hər rükətdə. Və namazdan sonra 1000 dəfə Sübhanallah. Doqquzuncu gün 6 rükət, şam və xiftən namazlarından sonra 1 həmd, 7 ayət-ül kürsü hər rükətdə və namazdan sonra 50 salavat. 10-cu gün 20 rükət, 1 həmd, 30 ixlas hər rükətdə. 11-ci gün 2 rükət, 1 həmd, 20 kövsər hər rükətdə. 12-ci gün 8 rükət, 1 həmd, 30 qədir hər rükətdə. 13-cü gün 4 rükət, 1 həmd, 25 ixlas hər rükətdə. 14-cü gün 6 rükət, 1 həmd, 30 zəlzələ hər rükətdə. 15-ci gün 4 rükət, 1 həmd, 100 ixlas 1-ci rükətdə. 1 həmd, 50 ixlas 2-ci rükətdə. 16-cı gün 12 rükət, 1 həmd, 12 təkasür hər rükətdə.
17-ci gün 2 rükət, 1 həmd, 1 ixlas, 1-ci rükətdə, 1 həmd, 100 ixlas, 2-ci rükətdə. 18-ci gün 4 rükət, 1 həmd, 25 kövsər, hər rükətdə. 19-cu gün 50 rükət, 1 həmd, 1 zəlzələ, hər rükətdə. 20-ci gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 21-ci gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 22-ci gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 23-cü gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 24-cü gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 25-ci gün 8 rükət, 1 həmd, 10 ixlas, hər rükətdə. 26-cı gün 8 rükət, 1 həmd, 100 ixlas, hər rükətdə. 27-ci gün 4 rükət, 1 həmd, 1 mülk, 28 ixlas da oxuna bilər, hər rükətdə. 28-ci gün 6 rükət, 1 həmd, 100 ayət-i kürsü, 100 ixlas, 100 kövsər, hər rükətdə və namazdan sonra 100 dəfə salavat. 29-cu gün 2 rükət, 1 həmd, 20 ixlas, hər rükətdə. 30-cu gün 8 rükət, 1 həmd, 20 ixlas, hər rükətdə və namazdan sonra 100 dəfə salavat. Ramazan ayının müstəhəb gecə namazları. Ramazan ayının müstəhəb gecə namazları mübarək Ramazan ayında qılınan müstəhəb gecə namazları. 1-ci gün 4 rükət, 1 həmd, 15 ixlas, hər rükətdə. 2-ci gün 4 rükət, 1 həmd, 20 qədir, hər rükətdə. 3-cü gün 10 rükət, 1 həmd, 50 ixlas, hər rükətdə. 4-cü gün 8 rükət, 1 həmd, 20 qədir, hər rükətdə. 5-ci gün 2 rükət, 1 həmd, 50 ixlas, hər rükətdə. 6-cı gün 4 rükət, 1 həmd, 1 mülk, hər rükətdə. 7-ci gün 4 rükət, 1 həmd, 13 qədir, hər rükətdə. 8-ci gün 2 rükət, 1 həmd, 10 ixlas, hər rükətdə və namazdan sonra 1000 dəfə Sübhanallah. 9-cu gün 6 rükət, şam və xiftən namazlarından sonra 1 həmd, 7 ayət-i kürsü, hər rükətdə və namazdan sonra 50 salavat. 10-cu gün 20 rükət, 1 həmd, 30 ixlas, hər rükətdə. 11-ci gün 2 rükət, 1 həmd, 20 kövsər, hər rükətdə. 12-ci gün 8 rükət, 1 həmd, 30 qədir, hər rükətdə. 13-cü gün 4 rükət, 1 həmd, 25 ixlas, hər rükətdə. 14-cü gün 6 rükət, 1 həmd, 30 zəlzələ, hər rükətdə. 15-ci gün 4 rükət, 1 həmd, 100 ixlas, 1-ci rükətdə. 1 həmd, 50 ixlas, 2-ci rükətdə. 16-cı gün 12 rükət, 1 həmd, 12 təkasür, hər rükətdə. 17-ci gün 2 rükət, 1 həmd, 1 ixlas, 1-ci rükətdə. 1 həmd, 100 ixlas, 2-ci rükətdə. 18-ci gün 4 rükət, 1 həmd, 25 kövsər, hər rükətdə. 19-cu gün 50 rükət, 1 həmd, 1 zəlzələ, hər rükətdə. 20-ci gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 21-ci gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 22-ci gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 23-cü gün 8 rükət, 1 həmd, 1 istənilən surə, hər rükətdə. 24-cü gün
8 rükət, 1 həmd, 1 istənilən surə hər rükətdə. 25-ci gün 8 rükət, 1 həmd, 10 ixlas hər rükətdə. 26-cı gün 8 rükət, 1 həmd, 100 ixlas hər rükətdə. 27-ci gün 4 rükət, 1 həmd, 1 mülk, 28 ixlas da oxuna bilər hər rükətdə. 28-ci gün 6 rükət, 1 həmd, 100 ayət-i kürsü, 100 ixlas, 100 kövsər hər rükətdə və namazdan sonra 100 dəfə salavat. 29-cu gün 2 rükət, 1 həmd, 20 ixlas hər rükətdə. 30-cu gün 8 rükət, 1 həmd, 20 ixlas hər rükətdə və namazdan sonra 100 dəfə salavat. Mən nə üçün oruç tutmalıyam? 7 səbəb. 1. Çünki bu mənim yaradanımın mənə yönəlib buyuruşudur. O məni mənim özümdən yaxşı tanıyır və mənim yalnız xeyrimi istəyir. 2. Çünki bu məni daha sağlam edir. Oruc mənim orqanizmimin yenilənməsinə səbəb olur və həyat resurslarını səfərbər edir. 3. Çünki oruc mənim orqanizmimi təravətləndirir. Gün ərzində bədənimin həzm prosesindən tam dincəlməsi orqanizmin fizioloji materiyasının tam bərpasına xidmət edir. 4. Çünki oruc mənim iradəmi möhkəmləndirir. Mən heç kəsin görmədiyi və bilmədiyi bir şəraitdə belə digər vaxtlarda mənə halal olan nemətlərdən könüllü və şuurlu olaraq imtina edirəm. 5. Çünki oruc məni daha mərhəmətli olmağa sövq edir. Mən imkansızların halını duymağa başlayıram. O kəslər ki, yemək istəyirlər, amma yeməyə imkanları yoxdur. 6. Çünki oruc mənim psixoloji yenilənməyimə xidmət edir. Mənim dayanmağa, düşünməyə, ötüb keçmişləri və gələcəyi yenidən dəyərləndirməyə imkanım olur. 7. Çünki oruc məni başlıca məramıma, kamil insan olmaq məqamına yaxınlaşdırır. Zira oruc vücudu intibahın ən mühüm elementlərindəndir. Ramazan ayında şeytanın zəncirə vurulması nə deməkdir? Hz. Peyğəmbər salavatullah buyurur, Ramazan ayının hilalı görünən kimi cəhənnəmin qapıları bağlanar və behiştin qapıları açılar. Şeytanlar zəncirə vurular. Avini. Digər yerdə əziz Peyğəmbərdən salavatullahdan gələn hədisdə oxuyuruq. O zaman ki Ramazan ayının hilalı görünər, qovulmuş şeytanlar zəncirə vurular. Bu hədisi İmam Baqir əleyhissalam öz cəddindən nəql etmişdir. Hz. əleyhissalamın nəqlinə görə Hz. Peyğəmbər salavatullah o zaman ki Ramazan ayının hilalını görərdi, üzü qibləyə dayanıb buyurardı. Allahım, bu ayı bizim üçün əminamanlıq, iman, sağlamlıq, müsəlmanlıq, çoxlu ruzu, xəstəlikləri dəf etmək, Quran tilavəti, namaz və oruca yardımla yenilə. Allahım, bizi Ramazan ayı üçün sağlam saxla. Ramazan ayını da bizim üçün. Bizdən qəbul et o zamana qədər ki, Ramazan ayı sona çatar və bizi bağışlanmış olarıq.